Salam Kufe Təmir Sumqayıt səhifəsinin izləyiciləri, bugünkü işim 74 hissədən ibarət olan texnika traktor F428 kat modelinin kırlasıdır. Görürsünüz, eyni material şərtdir. Bundan sonra isə hissələri göstərirəm sizə. Kiçik puzzle hissələrdir, 74 hissədən ibarətdir. Ən kiçik hissəyə qədər təqdim edəcəm sizə. Və bundan sonradakı işim hazır olmuş iki böyük hissəni görürsünüz, burada birləşdirirəm. Eyni payka qaynaq olmağı şərtdir təbii ki. Növbəti iş prosesi isə imza çəkirəm. İmza çəkdikdən sonra sizə göstərəcəyim içəridə olan paykalardır, sıx eyni material və rəngdən sonra hazır olunmuş boya işi bitib və bunun iç tərəfini də yenə təqdim edirəm. İşimiz tam olaraq göz qabağındadır, hazırdır.